Neçə müddət idi ki, əvvəllər olub. Amma neçə illər idi ki, İlham Əliyev Axeyeni hər şeydə ittiham eləsə də, 20 yanvar qırğınına görə ittiham eləmirdi. Mən bunu təsadüfi hesab eləmirəm. Bilirsiniz, əslində 20 yanvara görə Axeyeni, yəni Azərbaycanlıları 90-cı ildəki xalq hərəkətini ittiham eləmək əslində dolayısı ilə Rusiyanı məsuliyyətdən yayındırmaq deməkdir. Birbaşa durub deyə bilmir ki, Rusiya məsuliyyət daşımır 20 yanvara görə. Baxın, Azərbaycan cəmiyyətində Rusiya ordusuna qarşı neqativ münasibət daha çox haradan qaynaqlanır? Xocalı 20 yanvar. Ən çox bunlar yadda qalır. İndi bu gedişlə mən istisna eləmirəm ki, təzədən vaxtilə ki, Heydər Əliyevin hakimiyyətin ilk illərində zətfən belə cəhətlər olmuşdu. Azərbaycanlıları Xocalı qırğınına görə məsuliyyət daşymasını nəzərdə tutan bir qərar milli məcəsə verilmişdi. Biz çox çətinliklə o zaman onun qarşısında aldıq. İndi hal-hazırda İlham Əliyevin xoş münasibətlərdə olduğu Ayaz Mütəllibov və uzun illər İlham Əliyev hökumətində səfir olmuş Tamerlan Qarayev və bir çox başqalarını Əliyev hakimiyyəti Xocalıya görə məsul tutdurdular. Biz o zaman dedik ki, siz nə edirsiniz? Bu bir soyqurumdur. Bu soyqırıma görə Qarara Azərbaycanların 17 nəfər Azərbaycanın adını salmaq nə deməkdir bu? Çox çətinliklə o zaman biz nahil olduq ki, o zaman parlamentdə 15-20 nəfər müxalifətçi vardı. Biz hətta bir neçə dəfə yetər sayı qanunun qəbul edilməsi üçün lazım olan yetər sayı pozduq və hansı mərhələdəsə Heydər Əliyev o zaman başa düşdü ki, bu səftdir və o qərar çıxarıldı. İndi ona mı gedir Azərbaycan iqtidarı? İndi 20 yanvarın məsuliyyətini Xədiyəni üzərinə qoymaq həmin o işğalçı ordunu təmizə çıxarmaq deməkdir. Bu birbaşa Kremlin istəyi ilə, bəlkə də göstərişi ilə həyata keçirilən bir siyasətdir. Bəli, Azərbaycan cəmiyyətində Rusiya ordusuna qarşı həmin o neqativ münasibətin əsas qaynaqlarından biri 20 yanvardı. Azərbaycan xalqının müstəqillik mübarizəsinin qanla boğulmasıdır və bunun məsuliyyətini necə Həmin o milli azadlıq hərəkatının üzərinə atmaq olar. O zaman siz bütün konsepsiyanı dəyişin. Niyə görə bəs 20 yanvar bizim üçün kütləvi qəhrəmanlıq günüdür? Əgər 20 yanvar şəhidləri müstəqillik şəhididirsə, 20 yanvar Azərbaycanlıların müstəqillik mübarizəsinin pikidirsə, belədir. Əgər 20 yanvar uğrunda mübarizə həmin o dövrdə Bakını qorumaq, işğalçı rus tanklarının qarşısında dinc barikadalar qurmaq Vətənpərvərlik müstəqilliyə gedən yoldursa, o zaman o zamanki xalq hərəkatının rəhbərlərini necə bu qırğına görə ittiham eləmək olar? Yox, əgər ittiham olunursa, deməli burada artıq Rusiya konsepsiyası qəbul olunur. Deməli bizdən o istənilir ki, biz o zamanda müttəli olmalı idik. Necə ki, ondan sonra deməli keçirilən o SSR-nin saxlanması haqqında referandumda o zamanki kommunist rəhbərliyi saxtalaşdırıb dedi ki, "Yox, biz SSR-nin qalmağını istəyirik." Azərbaycan xalqı hamlıqla itaatkar olmalı idi. Bakını yenidən işğal üçün gələn Rusiya tanklarını gül çiçəklə qarşılamalı idi. Bunu mu demək istəyirsiniz? Bəli, 20 yan var. Bizim tariximizin ən şərəfli səhifələrindən biridir və milli azadlıq hərəkatının öncül təşkilatı olan Xalq Cəfəsi o zamanlarda milli azadlıq hərəkatına rəhbərlik eləyirdi və çox yaxşı ki, Azərbaycanda milli azadlıq hərəkatı oldu. Milli azadlıq hərəkatı Azərbaycanı təkcə xilas eləməyib. SSR-ni çiqutuna gətirib çıxardı. ESSR niyə öz-özündən dağılmalı idi ki? Dağılan olmasa böyük bir imperiya niyə dağılsın axı? Bəli, Pribaltika respublikalarında, Gürcüstanda, Azərbaycanda, Ukrayinada gedən həmin o milli hərəkat, Rusiyanın özündə gedən demokratik hərəkat, bütün bunların hamısı SSR-ni idarə olunmaz hala gətirib çıxardı xoşgünündən dağılmadı SSR-i. İdarə olunmaz vəziyyətə gəlib çıxdı, ona görə dağıldı. Və onu o idarə olunmaz vəziyyətə gətirib çıxardan ən böyük qüvətlərdən biri Azərbaycan xalq hərəkatı idi. Təkcə 20 yanvar deyil ki, 20 yanvardan sonra siyasi mübarizə tarixində bəlkə də görünməmiş bir hadisə idi. Bakı şəhəri 40 günlük təcil etdi. Bütün Azərbaycan işğalçılara nifrət ifadə elədi hamı başa düşdü ki 20 yanvardan sonra artıq nə bu imperiya yaşamayacaq, nə Azərbaycan xalqının istقلال mübarizəsinin qarşısını almaq mümkün olmayacaq. Ona görə də mən İlham Əliyevin bu məsələdə bizi şərləməsini qətiyan təsadüfə hesab eləmirəm. Bu Rusiyaya edilən revansdır. Bu Rusiyanın günahlarını Rusiya ordusunun, ən azı o zamankı Rusiya ordusunun məsuliyyətini milli demokratik qüvvələrin üzərinə yönəltmək cəhdidir və əslində Rusiyanın ordusu ilə özü ilə birlikdə Azərbaycanda daha da uzun müddət qalmasına zəmin yaratmaq siyasətidir. Çox təəssüf eləyirəm.